Eşine bilmirəm. Razı olsun. Eşine bilmirəm, qaynata. Aman zaman bir dənə qızım var. Sən öləndə səni bu yox, özüm ağlayacağım. Tabutun qabağında özüm gələcəm. Elə dirilə divan edəm deyəcəm, belə yollardan qasın, qaynatam gəlir, qaynatam, ay, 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 atam öləndə mən deyəcəm, ay, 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 müəllim oğlum, müəllim öləcək. Deyəcəm, belə sinələ çalım, çarpaz dağlar qoyan, qaynatam gəlir, bankrota düşmüş, qaynatam, ay, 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 Ara sen öyle it dosa kırt dosa kaynatamdı ne tay kömle adam. Ne can ne itim? Bana bir şey. İki verme de. Bana bir şey. Yine kapı döyüldü. Yine kapı döyüldü. Kasmele bu evi. Sormanın ararız gidin. Beni çok çalır. Şimdi bilir ben bu sene canımız tutarak da çıkıp onu gider bir de baskılıya. Öldü mey daimen beş taşım aradan. Lazım deysen Lutçu atama kömeyle. Götü görün. Görmü sən minnətlə gedir. Yenə səsli salın başıma mən bu küçədə. Qışqırma, ayıbdı qonşular eşidir. Gəl atma. Mən oturacağam minnətlə. Bəlkə getmək istəmirsiniz hörmətli qaynata. Amma mənim atam artıq samolyotda əyləşib. Görürsən. İndi özün bil. Gedirsən get, getmirsən getmir. Qurban olasın qızım. Hanı uşaqlar, oturdu maşına. Uşaqlar, oturdu düşəmə, uşaqlar oturur maşına. Yaxşı qoy papada. Aa, bu nə vağzaldı? Bu nə səslərdən gəlir belə? Ağız o qonşu, Elnarın qardaşının toyudur da bugün. Deyirəm, 10 ildir burada yaşayırıq bu evdə. Amma bir qonşunun xeyrinə şərinə yaramamışıq. Bəlkə papanı da götürək, gedək bir. Göydək, gedək, gedək, yatacaq, gəl. Mən gedmirəm, toy nə edirəm. Gedmirəm də maral çəkim bununla. Deyirəm, bəlkə gedəsiz. Gedmişəm də sənin toyuna, çox şad olmuşam, xoşbaxt olmuşam. Sən Məmzan, bəlkə gedirsən. Gelmirəm. Səndim indi. Cəhənnəmə get, elə sənin getməyinə getməməyə məsləhəti. Gəl ağa. Qurban olma, ayfa. Ki dəqiqə gəl. Şirə verirsən, arva. Bir belə gözlüyü onu saxlayıb, maşını yüzü qıxdırır. Yaxşı elirəm, əlimin içindən gəlir. Tükürü olanda nə olur görəsən? Ölüb eləmirsən, yaz mərasimində. Yaxşı, yaxşı, sərazı danışır. Əlimin içində, yaxşı elirəm, qıxdırır, mən zor içində. Qıxdırır, adam azındır, keç içəri görüm. Bir abr elədim məni. Zəhmət olmasa fasad içindən talonlarınızı göstərəsiniz. Bu olmadı ki, nə talon düşürsən mənə? Orada yoxuyurlar, burada yoxuyurlar. Hələ arı gəl, fasad içindən haradadır, getir, ver bura fasad. Soruşma, qayb olmasın, sən evdə dava salırsan, burada dava salırsan, görsən bu xanım bu fasadır. Qanun rəyyət eləmək lazımdır. Salamla əleykim. Xoş görmüşük. Hələ, yaxşı. Fasad içi talonları istəyir, verirəm də. Keçidə qırılmış, keçin. Gəl, davanı gedir, gir içəri. Babaza salmıram, salam mələk. Deyirəm, boğazım qırıyıb. Bir stəkan su olsaydı içərdim. Atondan o qədər yanıram ki, deyirəm. Özüm də bilmirəm. Mən hayandayım. Oxuyum. Buy, dədə. Xoş gəldin. Xoş gəldin. Buy, salam, salam dədə. Keç qabağa. Keç oyuna. Oxuyum bir dənə sənə. Dədə. Buy. Sən gələn yollara qurban olum. Ay dədə. Öpüşürəm. Keç qabağa. Keç qabağa. Oyan da bir görün də. Gəl, gəl. Nəvələr. Oy, gör. Oy, görsün də. Sana. Babanla görüşün. Salam. Bu qeyri-adi babadır. Salam. Gəl. Bu qeyri-adi babadır. Oturun harada dədə, oturacam yanında. Yanımda otur. Gəl. Şahid burada. Ha, ha. Gözəldir. Ha, saxla. Oxuyum. Ha, nə oxuyursan, göydə də şeir deyərlər. Şair deyir ki. Ay, saxla dilə tələdə şair. Aradır, buradır. Ya baxın, şairə baxın. Şair bura. Moskvaya gedirsən, Puşkinin vətəninə. Sən də şairsən. Allah. Oxuyum bir ağız. Cəhənnəmə oxu, qara qara. Qafqaz atımdadır, ən yüksək. Ha, atın ağzın bağlıdır, ha? Ha, puşu deyib, mən deməmişəm. Əcəb elə, belə ərin içindən gəlir. Danış, dədə, sən deyən dillərə qurban olum, danış. Qoy patlasın, qoy patlasın. Qafqaz atımdadır, ən yüksək olan zirvədə, bəc oxuyum. Oxuma.
Oxuma. Özü atama denen ki, özün yaxşı aparsın. Atamın səsi. Bu dəqiqə üzümü çırıb qarımın üstünə tökəcəm. Atamın səsi çıxır. Ey mənim. Bayaqdan deyir at ona qızını. Nə olub mənim atama? Qan bir qatım deyir. Samolyotda da qoymurlar rahat uçaq. Angırım? Yox, yox, tezdir. Cavan oğlan. Köməkləriniz çantanı oradan düşürəndir. Cavan oğlan. Xeyr olaz. Samolyotda mənim ərimdən başqa kişi yoxdur. Cavan oğlan. Mənim gözümdə bundan burada simpatikli kişi yoxdur. Ola bilər. Elə yoxdur bundan simpatikli burada kişi. 100 dəfə demişəm Roza. Nə? Roza? Buradadır Roza. Aha, dilim çaşdı. Anamın qəbri haqqı dilim çaşdı. Bir çaşa atamın... danışar. Yo, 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 o Roza döyə mən çaşdırdım. Niyə danırsan? Niyə danırsan? Biz səni çox da tanıyırıq. Zəhər niyə danıram, çon niyə danıram. Roza oxşadı, ye, oxşadı. Oxşadı, canını oxşadı. Sözüm var, eybi yox. Görürsən, deyə çoxdan sən. Deyirəm, oxşadı da, indi bu qızların da sifəti belədir də hamısı. Angırım? Yox, hərə tezdir. Bəsdir, ay həyatsız oğlu, həyatsız. Mənə iki port valakardı ver. Bağışlayınsız, həyatsız deyəndə kimi nəzərdə tutursunuz? Hələ səni də. Mənim mi? Şehir deyin. Yox, şehir lazım deyil. Allah atım özümü pəncərdən aşağı. Əl çəkin də. Qurban olum Allaha, nə gözəl ola. Kirə. Dərman! Valey qardın. Ay, yaman narahat amə. Nə oldu? Şükürün buharda qaldı. Gelin birdən o sikim xətəzad adı rast gələr. Nə? O keçərlər yoxdur başının ortası belə də. O sürüdə, motosikletdə gezmənlərə. Şaşırır. Narahat am. Hə, o nə düşün çıxar? Hər şeydən çıxar. Mənə bax, uşaqlardan mağarət olub durub bu şeylərə toxunmasınlar. Bağlı bax. Onu xoruqsun, amma tam yandırdı. Kafa yok. Öldüm, iddən düşmayan. Düşmayan demişsin. Mən niyə? Babam da. Kim? Məzhəri yiyib bilmirəm, tanımıram. Xulu oğlu, xulu. Atom da sayın dəfsəri beni iyi bırakın. Atası da sən oxşayır. Ata, xəbərin var? Eşitməmsən? Bu alçaq bu. Bu oğraş təzdən evlənir. Bəs mən bu üçün sağını deyəcəm, hə? Yaxşı, qızım. Yaxşı. Əsəbləşmə, mənim balam, əsəbləşmə. Əsəbləşmə, sən əsəbləşəndə pis olur. Uşaqlara da təsiri keçir. Əsəbləşirsən, güc verirsən o zəhirman, papruzdur, nədir, onu da fildirsən. Uşaqlar var axı. Elə şey eləmə, mənim balam, eləmə, eləmə. Bəs mən neyini var, baba? Hə? Yox, hey, yox. Özünə heç bir zəngimə cavab zat vermir. Uşaqlar yazıqlar neynəsinə, belə atanın əlindən pisik olub qalırlar da. Yox, həyətə göndərmişəm oynasınlar. Sən əsəbləşmə, qadan anlamaz əsəbləşmə. Yox, əgər ürəyim belə sürosnə ər istəyirsə, indi verin də səni də uzundıraza. Bir uzun var, əməllidir, uzun adamdır, özə belə əməllə var özünü. Çox yaxşı olandır, verirəm səni ona. Həm nə olur, istəyirsən, sağ ol, güzələr də. Sən əsəbləşmə, hər şey yaxşı olacaq inşallah. Bilmirəm, başıma haram, daşın salıb. Yox, yaxşı. Bir şey olan kimlə sənə deyərəm. Narahat olma, yaxşı. Sənə Alfons, Alfonsun biri, alçaq. Hər dəfə gedir birini tapır mənə ki, qəlki bu arvat şoddan nəsə eləyəcək. Pus sənin kişi sifətinə. Uşaqların sifətində... Sən nəsən atasın, hə? Uşaq istəyəsən, sən 50 dəfə gedib evləmişsən. Nə sifətlə gəlmişsən? Qurban olaram, uşaqların bir dənə şunu görüb də. Sən öləsən, uşaqların... Tüpür üzümü, amma görüm uşaqların. Uşaqlar, gəl abi, uşaqlar. Qurban olaram sənə, nə olar, uşaqların üzünü görüb də. Göstərməyəcəyəm sən uşaqlara, heç uşaqla görməyəsən. Ölənə qədər də görəm. Ürəyim yandı mənim, nə olar? Qurban olmuşsənə. Tüpür üzümə, sağ üzümə, sol üzümə. Yanıram istidən. Yandım, Fira, yanıram istidən.